Ha. Mən başdan başlayaq, mən izah edeyim. Yəqin gəlir səsim, çox uzaq sualıdır. Ha, deməli belə, gəlir səsim. Səsim gəlir uşaqlar. Ha, okey. Deməli, deyir C bucağı 50 dərəcədir. Deməli, onda deməli A bucağı ilə B bucağı 65-65 dərəcə düşür. Çünki niyə? Bərabər yanlı dediyinə görə. Sənə deyir ki, burada C A-nın 20 dərəcədir. Yəni bura 20 dərəcədir. Və C B-nin də 40 dərəcədir. Və bütün 65 düşür. 65-dən 20 çıxıram. 45 dərəcə tapıram o biri bucağı. 65-dən 40 çıxıram, tapıram içindəki bucağı 25 dərəcə. Deməli, bir bucaq 45, bir bucaq 25. Deməli, onda belə çıxır ki, təpə bucağı 110 dərəcə olmalıdır. 45 ilə 25-in toplamı 70 şey. Onda qonşusu 70, 70 dərəcə. Sənə NDB-ni soruşur. NDB də 70 dərəcəyə bərabərdir. Sonra devam edelim. Şey atarım, videosunu atarım bakarsan. Kayd edirəm onu dersin. Ya kayd edilmişim. Birinci sual. 30 ile 40'ı topluyoruz. Otuzdan 40'ı topluyoruz. Tapırıq alfanı 70 dərəcə. Alfa 70'dir ve iti bucaqdır. Bir de cetti ne? A ve D. İkinciye bakalım. Burada 90'dı, burada 40'dı. 90'dan 40'ı topluyorum, alıram. 130 derece. 2'ye cetti. B. Kaydası böyle. Üçüncüde ise bakalım ki bu alfa tam bucağın bucağıdır. Yani 360'dan çıkıram 40 dereceden. O da geleceğe 320 derece. C cetti. Gəldi 18-ə. 18-də yuxarı ortaq məxrəci gətirsək, məxrəc x, y-dir. Qırıq 2-yə vuracağım, eləyəcək 2 y çıx. Yuxarıda olacaq 3 x bərabərdir, mənfi 1. Aşağıda 12 bölü x, y bərabər 4 yazılır. Yəni məxrəc deməli 3 olmalıdır ki, yəni bu x, y gərək 3 olsun ki, yəni 2 y çıx, 3 x, gərək nə ola? Mənfi 3 ola ki, mənfi 3-ü də 3-ə böləsən, mənfi 1 alasın. Və x, y-nin də 4 olduğunu bilirəm, 3 olduğunu bilirəm. Aşağıda bir yazdım. Təzə bir sistem tənliyi. Və burada bir əvəzləmə aparırım. Yəni, y bərabərdir. 3 bölü x əvəzləmiz. Aparam, harada y var, yerinə 3 yazırım. 3 bölü x yazırım. Yəni, 2 y var deyə burada yazıram 6 bölü x. 2-ni 3-ə vurdum deyə. 0-3x bərabərdir, mənfi 3. Hər tərəfi də x-ə vururam ki, məxrəc x-dən azdır olsun. 6 çıx 3x kvadratı bərabər mənfi 3x. Hər tərəfi soldakı olan ifadələri sağ tərəfə yığıram. Olur 3x kvadratı çıxılsın. 3x plus, yox, görürsən, çıx 6. Bərabər 0. Hər tərəfi 3-ə bölürəm, tənliyi alıram. Da. Belə bir tənliyi alıram. Hər tərəfi 3-ə bölürəm ki, Viet teoremindən həll edin. X kvadratı çıxılsın. X çıx 2 bərabər 0. Toplayanda x1 x2'ni toplayanda 1 eləməlidir. Vuranda da mənfi 2 eləməlidir. O hansı ədədlərdir? 2 və mənfi 1. Deməli, x-i 2 və mənfi 1 olan variantlar hardadır? A variantında. Təzə not tapdığın cavabları yerinə qoyub o biri tapsın. Gəldik belə bir faiz məsələsində. Malın deyir, maya dəyəri 2B çıx 6 manata, satış qiymətində 3B çıx 11 manatdadır. Mal 40% qazanc. Qazanc deyəndə qazanc nədir? Satış çıx alış qazancı verir. Yəni 3B çıx 11-dən 2B çıx 6-nı çıxıram. Yəni o çıxmaq çıx 2B plus 6 deməkdir. Çünki ifadə formasında çıxırsanız işarələr dəyişir. Bu formada bərabərdir. Bərabər deməyək. 3B-dən 2B çıxanda B eləyir. Mənfi 11-dən də 6 bizə verir. Çıx B. Deməli, o bizə verdi qazanc. Qazanc deyil neçə faizdir? 40 faiz. Malın alış qiyməti neçə idi? 2B çıx 6. Deməli, onda 2B çıx 6. Yəni, maya dəyəri 2B çıx 6.
olacaq 100%. Bunu çarpaz vuracaqsan, tapacaqsan ki 13 imiş cavab. B 13 imiş. Yaza. Oğlan və qızın uzun 1152 metr uzunluğu məsafəni addımlar ilə ölçdülər. Oğlanın addımı 72 santimetr, qızın addımı isə 64 santimetr olarsa. Həcədə başlandıqdan sonra onların ayaq izləri neçə dəfə üst-üstə düşər? Deməli, birinci biz mənə ki, 72 və 64 neçə dəfə üst-üstə təkrarlaya bilər. Yəni, onu tapmaq üçün əkop tapırıq 72 və 64-ə. 72 və 64-ə əkop edəcək 576 santimetr. Amma bizə ümumi uzunluğu 1152 metr verilir. Yəni biz minci 1152 metr çeviririk santimetrə, yəni 1152, yanda iki tane sıfır yazırıq. 1150, o da 115200 metr santimetr. 115200 santimetrdir 576'ya böləndə o bizə verəcək nəyi? 200 dəfə. D var ya. Sonra bərabərsizlik. 5 kiçik bərabərdir n, o da kiçik bərabərdir 6'dan. Sonra 7 kiçik bərabərdir a'dan da kiçik bərabərdir 8'dən. Deyir, nəyi tap? B bərabərdir 2n çıxar qiymətlərini tapın. Deməli, biz birinci halda B bərabərdir 2n çıx a. Biz birinci n-lərdən 2n tapmalıyıq. Ona görə on n olan ifadəni 2-yə vururam. Yəni, buranı 2-yə vuran deyəcək 10 kiçik bərabərdir 2n, o da kiçik bərabərdir 12-dən. Onu da altına bunu yazalım. 7 kiçik bərabərdir. A'dan da kiçik bərabərdir 8. Bəs bu ifadədə biz çıxmasını tapırıqsa, deməli 6-da çıxmalıyıq. Ya da saxlayın. Bərabərsizlikləri 6-6 çıxma və bölmələrə çarpaz edin. Topluma vurma desəsən, normal 6-6 vururuq, topluyuruq. Və biz burada birinci 10-dan çıxırıq 8-i, bu tərəfə yazırıq 2. 12-dən də 7-ni çıxırıq, bunu da bu tərəfə yazırıq 5. Yəni 2n çıx a 2 ilə 5 arasında yerləşir. C variantı. Yani. 23-ə baxaq. Trapesiya sualı. Deməli, bir dənə trapesiyadır. Dörd diaqonallar onun bitişik bucaqlarını yarıya bölürlər. Şah, yəqin bilirsiniz də, əgər diaqonalları onu bitişik bucağını yarıya bölürsə, bunları, yəni tən bölənin rolunu oynayırsa, deməli onda onun yan tərəfləri, oturacaqlar bərabərdir. Yəni, ya bura tən bölən tam bölünübsə, və bura bucaqlar tam bölünübsə, deməli 100% onun bütün tərəfləri bir-birinə bərabərdir. Yəni, söhbət nədən gedir? Yan tərəf buradan, buradan və buradan. X, X, X. Aşağıda bilmiyorum. Deyir, ortak hattı 18'dir. Deməli, onda belə çıxır ki, x plus y neçə olub? 36 olub ki, 2-yə böləndə 18 edir. Və perimetrini verib 60. Biz də bilək perimetr nədir? Bütün tərəflərin cəmi, yəni x, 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 üstəgəl y bərabərdir 60-a. Yəni, bunu bütün tərəflərin toplamında 60 edir. X plus y əlimizdə var deyə, x plus x bərabər olduğunda 60 çıx, yəni bura 36 qoyanda 60 çıx 36. Yəni x plus x bərabər 60-dan 36 çıxanda eləyəcək 24. Onda bir dənə x-ə nə düşür? 12 düşür. Əgər x 12-dirsə, yəni yuxarı 12-dirsə, 12, 12, 12-dirsə, ortaq hədd 18 vermişdi. Deməli bunların cəmi nə imiş? 36 imiş. Deməli onda tarixi hədd neçə olmalıdır? 24 olmalıdır. Cavab olacaq B variantı. 24 bayaqda sualdır. Gəlin 25-ə baxaq. Cüt dərəcəli köklərdir. 8-8 aparacaq burada. Çıxacaq modulda. 2 modulda. 7-7-ni aparacaq. Adi A çıxacaq. Bu 2 də bu kök aparacaq. Çıxacaq modulda. Biz demişik ki, modul ifadələrdən sadələşməsi üçün ne edirik? Həmin ifadəni, yəni A 0-dan kiçikdir, düzdür. Yəni, əgər A mənfidirsə, qabağına mənfi atırıq. Modulda burada da mənfidir, burada mənfidir. Bu öz mənfisini atır qabağına olur. Mənfi 2A. Ortadakı A'ya əl vurmuram. Adi A'da heç bir problem de yaratmır. Bu mənfidə gəlir tuğlanır. Buradakı mənfidə müsbət A eləyir. Elə bir ki, belə olur da. Mənfi 2A'nın üstündən 2 dənə A gələndə, yəni plus 2A. Cavab edir 0. Y var ya. Gəldi 26'ya. D, C 0'dan kiçikdir. Yəni C 0'dan kiçikdir. Demək ki, C bərabərdir mənfi 2. Bətirək yerinə qoyaq.
B üstə gəlirsin. 2C yazıb orada bax. 2 vur, mənfi 2. Böl, mənfi 2. Harada C var, yerinə mənfi 2 yazıb. Hər tərəfi mənfi 2-yə vursan, buranın məxrici bir daha çarpaz vuranda. B bu çıxılsın 4. 4 dəfə də mənfi 2-yə gedəcək, mənfi 8. Bu mənfi 4 də sağdan sol keçəndə B bərabər olacaq. Mənfi 8 plus 4. Yəni mənfi 4-dür. Belə çıxdı ki, B-də nəyə bərabərdir? Mənfi 4-dür. Və belə çıxır ki, C mənfi 2 olanda B-də mənfi 4 olur. Yəni artıq C-yə nə qiymət qoyursansa qoy, bilirsən ki, artıq B C-dən nədir? Kiçikdir. Özü hər ikisi nədir? Mənfidir. Yəni nə olacaq? B C-dən kiçikdir, o da sıfırdan kiçikdir. Yəni mənfi olduğuna görə. Gəldi 28-ə. Deyir, belə bir çoxəndə həmişə müsbət qiymət alır. Diskriminant mənfi olanda. Bu bərabərsizlik mövzusunda AX kvadratı plus BX plus C həmişə müsbət qiymət o zaman alır ki, A müsbət olsun, diskriminant mənfi olsun. Diskriminantın üstünü bildik. B kvadratı çıx 4AC. İşte 0. Diskriminantı yazaq. Deməli, 3A'nın kvadratı. Yəni 9A kvadratı. 9A kvadratı çıxılsın 4A'sı. Yəni 4 dəfə 2A 8A, o da bu 3 eləcək 24A kiçikdir 0. Buradan A'nı qabağa çıxartsaq içəri qalacaq 9A çıx 24 kiçikdir 0. Biz onu həll eləmək üçün yəni ədəd 9 çəkirik burada. Yəni A'nın 0 ilə A'dır. 9A'nın da 0, 29'da 24'dir. Yəni 0'la nə arasında olacaq bu? 9'da 24 arasında olan həllər olacaq. Yəni 0'dan 9'da 24'ə ixtisar aparsaq 3'də 8'ə. Yəni 2 tam 3'də 2'yə. Elə bir cavab olur. Bu da bir dənə D variantında var. Gəldik 29. tipli suala. Deyir, bu ifadəsinin ən kiçik qiyməti. Kəsr ifadə o zaman ən kiçik qiymət alar ki, kəsrin sürəti ən böyük olsun. Aşağıda kəsrin sürəti ən kiçik olsun, aşağı məxrəci isə ən böyük olsun. Ona görə A'ların yerinə yazıram. 1, 1, 1, 1 yazıram. 1, yəni yazıram. 1, 1, 1, 4 dənə. Aşağıda yazıram. 9, 9, 9, vur. 7, 7, 7, 3, 3, 3. İxtisarlarımızı aparsaq, bu 7'ler bu 100, yaparacaq bunu. Qalacaq aşağıda bir dənə 7. Bunlar da bunu aparacaq. Aşağıda qalacaq 3. 3 dəfə də 7 neçə edir? 21. 21'de 1. Cavab oldu B variantı. D bir nasos hovuzu 7 sata doldurur. O bir 8 sata boşalır. Deməli 7'de 1'den 8'de 1 çıxırıq. Ortaq məxrəc 56'da. Bu arada da 8 çıx 7. Yəni 56'da 1. 56'da 1 hissədir. Hissə. Saat deyəndə. Bax deyir ama. Saat deyəndə tərsinə çeviririk. 1'de 56. Yəni 56. Yəni deməyin, ay müəllim, deməmişsiniz belə bir şey. Belə bir üçbucaq var. Bilmirəm. Bir dəqiqə. Deməli, bu üçbucağın bu tərəfi və bu tərəfi verilib. 2 və 4. Hətta 4-dən 8 verib. Deməli, sən 2 dənə üçbucağa çəksən, üçbucaq bərabərsiyi qurmalısın. Yəni, bu x yuxarıdakı üçbucağa əsasən. Kiçikdir 4 çıx 2'den, büyüktür 4 plus 2'den. Yani 2 ile ne arasındadır? 6 arasında. Aşağıdaki tutucuları açarsan bakanda x, 8'den 4'ü çıxıram. 4 ile 8'den 4'ü topluyorum, 12 arasında. Burada 5, 6, 7, 8 neyse. Burada 3, 4, 5. Ortak olarak burada her 5'tir cevap. 8'de olan 5'tir. Ədədi silsən ilk 3 həddinin cəmi 117-dir. Yəni A1, A2, A3-ün cəmi 117-dir. Gəlin burada parçalaya da bilərik. Və yaxud da A1 ilə A3-ün cəmini biz bilirik ki, toplayıb 2-yə böləndə 1, 3 bölü 2 bizə verəcək A2. Ona görə də A1 ilə A3-ün cəminin yerinə 2 dənə A2 yaza bilərik. A1 ilə A3-ü silib yerinə yazırıq. 2 A2, üstə gələn də A2 var burada. Bərabər də 117-dir. Yəni 3 A2 bərabərdir 117. A2 de beraber 117'nin bölünen 3'e 39. Deyir, ikinci hədd birinciden 3 daha böyük olarsa 39 da bölürəm 3'e eləyəcək 13. Cavab oldu ama. Uzunluğu 18 santimetre olan parça müstəvi kəsir. Bir dənə parça kəsirəm, çəkirəm.
Həm də nə çəkirəm? Kəsirəm oradan parça keçirtirəm. Bu da parçalı. Deyir, uzları 3 və 6 cm məsafədələrdədir. Buradan bura 3, buradan da bura 6. Və bunun da bütövü neçədir? 18. Mən bu 3-ü sürüşdürürəm bax bu tərəfə. Və belə bir bura neçə eləyəcək? 9. Və baxıram görürəm ki, və baxıram görürəm ki, tərəf 18-dir, tərəf 9-dur. Görürəm yarısına bərabərdir. Bu da düz bucaqlı, üç bucaqlı da. O hansını harda qayda? 30 dərəcəlik bucağın qarşıcı katet yarısına bərabərdir. Mənə cavab nə imiş? 30 dərəcəymiş. Parça ilə müstəvi arasındakı qalan bucağı sonuçdur. Sonra burada bu 35-30 sağ olun. 35 o qədər lazım deyil. Təkrar üçün 34 də lazım. 34 lazım. Deməli, iti bucağı 60 dərəcə olan. Bir dənə trapez çəkirəm. Bizə bərabər yanlı. Oturacağı yuxarı 12, aşağıda 20'dir. Deyir ki, iti bucağı 60 dərəcə. Deməli, bura 60 dərəcədir. O yüzden hər tərəfdən 2 tane hündürlüyü indirirəm. Bura 20'den 12 çıxıram. Bura 12 düşəndə elə bir şey. 20'den 12 çıxıram. Bura 4, 4 qalır. Əgər bu da 30 ilə 90, 60 olarsa, 30'un qabağında 4 düşərsə, deməli bunun yan tərəfi nə olub? 2 qatı, yəni 8, 8. Şöyle 8, 8, 16 üstə gəl 12 eləyəcək. 28, aşağıda da 20 var. Toplayacağım yerdə 48 bizim dəyimiz olacaq. Perimetrimiz olacaq. Gəldi 36. suala. Yazıb SK vurulsun. KD 18. SK vur. KD 18. AK çıxılsın. KB də 7. Onsuz da SK ilə KD'nin hasili elə AK ilə KB'nin hasilinə bərabərdir. İndi o hansı dedilərdir ki, vuranda 18'dir, çıxanda da 7'dir. 9 və 2. Senden soruşur AB'ni. Onsuz da AK 9'sa KB'de 2 olacaq. Toplayacağım eləyəcək olunur. 37. Kök altında 5x çıx 8, kiçikdir 3'dən. Və eyni zamanda biz bilirik ki, kök altındakı ifadə sıfırdan böyük olmalı. Ona görə sol tərəfindən sıfırdan böyük yazırıq. Və kök altı varsa biz həmin o misalı hər tərəfini kvadrata yüksəltməliyik. Yəni 0 kiçikdir, 5x çıx 8-dən, o da kiçikdir, 9-dan. Və burada çıx 8 var deyə hər tərəfə plus 8 gələn bu 8-i itirirəm. Yəni onda burada sonra 0-dan 8 gələn 8 kiçikdir, 5x, bu da kiçikdir, 17. Və sonra hər tərəfə x tapmaq üçün hər tərəfi nəyə bölürəm? X-dən alıcı 5-ə. 8-i də 5-ə bölürəm, 5x-i də 5-ə bölürəm, 17-i də 5-ə bölürəm. Məcəcək 1 tam 16 x, 1 tam 16 kiçikdir. X'dan da kiçikdir. 3 tam 10'da 2'den. 3 tam 10'da 4'ten. En kiçik tam ədəd 2'dir. 38'e bakalım. Deyir hansı doğrudur? Şöyle B variantına baksak ki 7'dir. Üstünde yazıp ki 5'te 2. Üstünde de yazıp ki 5'te 3. Böyle bir toplayıp da 5'te 2 ile 5'te 3. Hiç dəxsiz bir şey yazıp 1 yazıp mümkün değil. Yani bu 7 üstü 25'te 6 demek. Sonra C variantı dəxilsiz bir şeydir. Götürüb 5 üstü 0 onda 4, 3 üstü 0 onda. Biz o zaman toplayardık ki bunları. Bunu burada 5 olardı. Ama burada 3 yazdık. Götürüb 3'ü 5'e vurup hele üstlerde toplayıp. Arsız arsız. Olmaz. Gəlin baxaq D'ye. 7 üstü 1 tam 10'daki, 7 üstü bu mənfi 5'te 1, mənfi 0 10'daki demektir. De. Beraber ne yazıp? 7. Göt düzdü. Hesaplayalım. 7 üstü 1 tam 12'den 0'daki çıxanda eləyəcək 7 üstü 1. Həqiqətən də 7 üstü 1'e bərabər. D var ya. Gəldi 39'a. Yazıb A 0'dan kiçikdir, o da 1'dən. A 0'dan kiçikdir, o da 1'dən. A deməli 0'dan böyük, 1'dən kiçik olduğuna görə, yəni 0 1 aralığında oluyor, deyil, ən böyükdür. Nə zaman ən böyükdür? O zaman ki, əgər biz deyirik ki, A üstü x tipli suallarda, əgər əsas sıfırla bir arasındadırsa qüvvət nə qədər kiçik olsa da o qədər böyük olur. Adi bir misal. Məsələn, 2 ilə 1 üstündə 10 yazanda bu 1024-də 1 deməkdir. Amma 2 ilə 1 üstündə 2 yazanda 4 ilə 1 deməkdir. Və 4 ilə 1 1024-də 1-dən daha böyük ədəddir. Çünki məxrəz nə qədər böyüyürsə ədəd o qədər kiçilir. Ona görə qüvvətdəki dərəcə nə qədər böyüksə ədəd o qədər kiçik olur. Nə qədər kiçik olsa o qədər böyük olur. Nə zaman A sıfırla bir arasında olanda. Ama
Əgər birdən böyük olsaydı, qüvvət nə qədər böyük olsa, bu da böyük olar. Və burada da cavablar arasında ən kiçik olan dərəcə A variantı. Gəldik 40-cı suala, sonuncu suala. Modulda belə bir sual verib. Birinci halda bilməli ki, modulda var bu ifadədə cavabın 8 olması üçün gərək bu moduldakı x çıxıcı nə ola? 4 ola. Ya da moduldakı x çıxıcının içindəki, yəni B deyək də, yəni bu 4 olsun bir sözü. 4-dən başqa nə qoysan alınmayacaq. Çünki 4-ü 4 yandan da 8 ala bilərsən də. Bir də mənfi, hə, 12-dən 4 çıxıb, oradan 8 çıxıb, amma o da mənfi ola bilməzdi. Ancaq modulda x çıxıb 3 bərabər 4. Yəni x çıxıb 3 bərabərdir bir dəfə 4-də. Onda x bərabərdir 7-yə. Hə, bir dəfə də x çıxıb gərək özü mənfi 4 olsun ki, onda x də bərabərdir nəyə? Mənfi 1-ə. Mənfi 1-dən 7 A variantı. Bəli.